Salam əziz izləyicilər, mən Fiz Akademinin Kimya üzrə təlimçisi Həkimova Fatimə. Bugün biz sizinlə sertifikasiya imtahanına düşə biləcək belə bir sual tipinə nəzər yetirəcəyik. Deməli, ozonator verilib 50 litr oksigen daxil olur və 40 litr oksigen ozon qarışığı çıxır. Son qarışıqda olan ozonun həcmini hesablayın. Əvvəlcə biz bilək ki, oksigendən ozonun alınması prosesi bu formada həyata keçirilir və biz həcmə baxsaq 3-dən 2-yə doğru düşüb. Yəni, burada 1V qədər azalma var. Əgər həcm 1V qədər azalırsa, bu zaman 2 mol ozon əmələ gəlir. Bizim həcmimizin azalmasına baxaq, 50-dən 40-a doğru düşüb. Yəni, 10V qədər azalma var. 10V qədər azalma olsa nə qədər ozon əmələ gələr? X qədər. Buradan da X-i təyin edirik 20. Yəni, buradan 20 litr ozon əmələ gələcəkdir. D variantı sualımızın düzgün cavabı olacaqdır. Dərslərimiz haqqında ətraflı məlumat üçün 055 527 2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hər hansı bir mövzuya aid sual izah istəyirsinizsə, R bölməsində bildirməyi unutmayın.